qarşılayacaq ermənilər. Gah çağırış edirlər ki, gəlin vuraq, məhv edək bu maşını. Erməni tərəfi, yəni separatçı rejim tərəfi də az əvvəl dediyim kimi deyib ki, ümumiyyətlə bizimlə bu məsələ razılaşdırılmadığı üçün qəbul etməyəcək bu yardımları. Amma dünən də Qurgen Nersisyan var, onlarda dövlət naziri kimi bir oyuncaq posta təyin olunub. O demişdi ki, biz razılaşmışıq Ağdam Xankəndi yolu məsələsində. Bax, bugünkü bu prosesin əvvəlcə ermənilər tərəfdən necə qarşılanmasını gözləyirsiniz? Valla mən sizinlə razıyam ki, tarixi proseslər gedir. Hadisələr özünün kulminasiya nöqtəsinə irəliləməkdədir. Kulminasiya nöqtəsindən sonra bir açılma, razivaska deyilən bir proses başlayır. Mən əminəm ki, bu məsələlər, yəni Azərbaycan tərəfindən humanitar yükün göndərilməsi, üstəlik də mətbuata məlumat verilməsə də, artıq bir neçə gündür ki, bu qondarma rejimin adamları ilə Azərbaycan tərəfinin apardığı danışıqlar öz bəhrəsini verməkdədir. Yəni, Ağdam Xankəndi yolunun açılması barədə demək olar ki, prinsipial razılaşma var. Buna qarşı heç kim bundan sonra etiraz edə bilməz. Etiraz edilsə də bunun heç bir əhəmiyyəti yoxdur. Üstəlik də o sosial şəbəkələrdə ki, özündən basıb bağlayır, ay maşınları yandıracaq, ay nəvlim neyəcəyik, bunlar hamısı boş-boş sözlərdir. Heç kimin cəsarəti çatıb bu maşınlara yaxınlaşa da bilməz. Heç kimin cəsarəti çatıb bu maşınlara qarşı hər hansı bir suiqəst girişimində ola bilməz. Bu, onların başında çatlaya bilər. Əvvəla etməyəcəklər, qorxaq bir adamlardırlar, bunlar bunu eləyə bilməzlər. Üstəlik də Azərbaycan tərəfi artıq həmin maşınların təhlükəsizliyi ilə bağlı məsələləri separatçı rejimlə razılaşdırıbdır. Yəni, separatçı rejim bizim maşınları oraya daxil olana qədər onun bütün təhlükəsizliyinə tam təminat veribdir. Üstəlik də biz özümüzlə, bizim silahlı qüvvələrimizlə, bizim xüsusi orqanlarımızla maşınların təhlükəsizliyini təmin etmək üçün əlavə tədbirlər görübdür. Və bu tədbirlər əgər kiçicik bir ehtimal qarşısında böyük qüvvələrin hərəkətə keçməsinə səbəb ola bilər və beləliklə də o özündən basıb bağlayan ermənilər qaçıb sıçan deşiyində gizlənməyə yer axtararlar.